Bugün Milli Məclisin növbəti plenar iclası keçirilib. Milli Məclisin bugün keçirilən plenar iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi birinci oxunuşda müzakirəyə qoyularaq qəbul olunub. Qanun layihəsini Parlamentin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva təqdim edib. Spiker Sahibə Qafarovanın sədri ilə keçirilən iclasın gündəliyinə 18 məsələ daxil edilib. Cari məsələlərlə bağlı millət vəkilləri öz fikirlərini bildiriblər. Hörmətli xanım sədr, hörmətli həmkarlar, hörmətli media nümayəndələri. Bugünkü çıxışımda Cəlilabad rayonu ilə bağlı seçildiyim, deputat olduğum rayonla bağlı iki məsələni qaldırmaq istəyirəm. Bir həftə bundan əvvəl seçicilərlə görüşüm oldu, şəhid ailələrlə görüşüm keçirildi və bu görüşlər çərçivəsində ən çox qaldırılan iki məsələni bu günləri parlamentin kürsüsündən səsləndirmək istəyirəm. Birinci məsələ Cəlilabad sahibkarlarının, fermerlərinin həyəcan təbili ilə bağlıdır. Onlar bu günləri çox böyük əzab əziyyət hesabına yetişdirdikləri o faş kartof məhsulunun Rusiya bazarına çıxarılmasında çox ciddi problemlə üz-üzə qalıblar. 5400 hektar Cəlilabadda kartof əkilib və yaxşı da məhsuldarlıq var. Amma bu günləri çox böyük bir gərginlik içərisindədir bizim bu fermerlərimiz. Söyləyirlər ki, Rusiya ilə sərhəddə Samux gömrük məntəqəsində, gömrük postunda yüzlərlə tirlər kartof məhsulları ilə dayanıb, böyük növbələr əmələ gəlib və gözlərinin qarşısında min bir əzab, əziyyət hesabına yetişdirdikləri məhsullar məhv olub gedir. Ona görə də mən fürsətdən istifadə edib Dövlət Gömrük Komitəsinə, ona rəhbərliyinə müraciət edirəm ki, bu məsələlərdə son dərəcə operativlik göstərmək lazımdır. Daha sonra iclasın gündəliyi millət vəkilləri tərəfindən səsə qoyularaq qəbul edilib. Bununla da Milli Məclisin iclası başa çatıb. Mehriban bəylər qızı Firuz Adıgözəlov, Dünya TV.